Hörmətli izləyicilərim, Master Class servis sizi salamlayır. Qarşınızdakı Rossi kombisində plaka esenjor aparat vasitəsilə yuyulur. Müştərinin şikayəti isti suyun zəif gəlməsi, bütün belə deyək, hamam otağında, mətbəx otağında və digər yerlərdə isti suyun zəif gəlməsi ilə bağlı şikayəti var idi. Hal-hazırda plaka esenjor gördüyünüz kimi yuyulur. Əgər nəticə olmazsa, yəni plaka esenjor yuyulduqdan sonra da təzyiq artmazsa, individual şəkildə hər bir xətt aparat vasitəsilə də yuyulacaq. Yəni onu mən əgər kanala abunə olmusunuzsa, onu göstərmişəm necə yuyulur, yuma prosesini tam şəkildə, aydın şəkildə göstərmişəm. Ona görə də əgər sizə də maraqlıdırsa, kanala abunə olmağı unutmayın. Video faydalı olubsa bəyənin. Sizin də kombinizdə isti su ilə bağlı problem varsa, aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz. Diqqətinizə görə sağ olun.